Nazirlər Kabineti Azərbaycan Respublikasının büdcə xərclərinin iqtisadi təsnifatında dəyişiklik edib. Bununla bağlı Baş Nazir Əli Əsədov müvafiq sənəd imzalayıb. Sənəd müharibə əlillərinə təqaüd verilməsini özündə ehtiva edir. Belə ki, müharibə ilə bağlı əlilliyi müəyyən olmuş şəxslərə verilən təqaüd maddəsinə müharibədə sağlamlıqlarını itirmiş şəxslərə təsis edilmiş təqaüdün ödənilməsi ilə bağlı xərclər daxildir. Təqaüdlər proqramına müharibə və ya 1990-cı ilin 20 yanvar hadisələri ilə əlaqədar əlilliyi müəyyən olmuş şəxslərə verilən təqaüd xərcləri daxil edilib.